Neyse, icazı verseydiniz bugün biraz tez gedem. Çok sağ olun. Haradasın sen? Ben evden. Evde? Hı hı. Sağa bak. Akşam eve gelende bir tane de şenek ilan kalmaz. Ya onla dön, ya ben.
to be seen forever. Salam. Ben Juliet. Salam. Tanımadım. Mənim. Kim? Sənlə görüşmək istəyirəm. Harda? Həmin yerdə. Saat 9. Yaxşı. Qasımov. Qızıl oğrusu tapıldı. Bilmirəm, biləyəm ki, bugün axşam saat 9-da harada olacaq. Ünvanı sənə SMS-dən göndərirəm. Sağ ol.